Hamıya salamlar dostlar. Həvəskar şair bir şeirində deyir ki, mən səni sevəndə uşaqdım hələ. Mən səni sevəndə uşaqdım hələ, 10, 11, 12 yaşım olardı. Səni görmək üçün pəncərəvizə əlimdə atacaq daşım olardı. İndi özüm də, fikrim də böyüyüb, heç kim bu sevgini səngidə bilmir. Uşaq düşüncəsin tərgitdi beynim, bircə daş atmağı tərgidə bilmir. Bir məhəllədə qaldıq ayrı evlərdə, topumuz bir idi, oyunumuz bir. Sinifdə məktəblər ayrı olsa da, məktəbə gedəcək yollarımız bir. Böyüklər deyəndə nə olacaqsan, ürəkdən deyərdim polis olacam. Səni sevən gündən şeir yazıram, bilməzdim böyüyüb şair olacam. Sən haqda hər şeyi bilirəm gülüm. Sən haqda hər şeyi bilirəm gülüm. Nələri sevirsən, nələr sevmirsən. Bir vərdişində var lap çox sevirəm. Sən məni görmədən yata bilmirsən. Sən elə gözəlsən mənim gözümdə. Nə qədər baxsam da gözlərim doymur. Gözümü qaçırdıb utanma məndən. Mən təkcə baxanda maraqlı olmur. Yaraşır ey gülüm işvə naz sənə. Yaraşır ey gülüm işvə naz sənə. Baxışı süzdürən gözün gözəldir. Kiminə adi bir şeir gəlsə də, mənim üçün sən olan şeir özəldir. Mənim üçün sən olan şeir özəldir. Sağ olun dostlar.